Bayraqdar Milli Azadlıq Hərəkatının veteranlarından biri, Klassik Xalq Cəbhəsi Partiyasının üzvü Elman Türkoğlunun oğlu Məhəmməd Əmin Həsənli intihar edib. O, yaşadıqları yataqxanada özünü asıb. Gecə saatlarında baş verən gözlənilməz intiharın səbəbi hələlik bəlli deyil. Məhəmməd Əmin bu il orta məktəbi başa vururdu. O, Bakıda Füzuli rayon 4 saylı qaçqın məktəbində oxuyurdu. Yataqxana sakinləri baş verən hadisə barədə danışmaq istəməsələr də hər kəs gəncin ölümünə təəssüflənir. Tanışdır, qardaş kimidir, yəni heç bir problemimiz az yox idi. Yəni, problem də olsa deyərdi bizə, cəmi belə problem var. Heç kimlə işi yox, sakit biri idi, yəni heç kimlə və hamının deyib gülən uşaq idi. Səhərlə. Əmək günün axşamda yəni, bir yerdə olmuşuq, sadə 12 kimi. Deyib gülmüşük, ondan sonra mən yetmişəm də bilinmir, nə olur, nə olur. Mən bugün eşitmişəm ki, xəbər ki, yəni özüm asıl. Məhəmməd Əmin Həsənli bugün Masallı rayonunun Şərəfə kəndində dəfn olunacaq. Elman Türkoğlunun ikinci oğlu Elçibə isə orada sıralarında hərbi xidmət keçir.